Ben çağırırlar. Müsibettir dünya. Hər vaxtınız xeyir. Gəl əyləş, bacın yandı, gəl əyləş. Kişi maska niyə taxıb ki? Yaxşı sizi başa düşdük. Daha siz deyirsiniz ki, xanım, mən harcısı işləyirəm, istəmirəm sizinlər ki, bacısı belə oldu, hell oldu, nə bilim. İnsanlar çox, bilirsiniz, söz aparmaq, gətirmək, balaca bir işi böyük bir faciəyə çevirmək, tənə eləmək, bəli, belə şeylər var bizdə, mən razılaşıram sizlə. Amma gərək olmasın da heç kim heç nədən sığortalamayıb. Hamının başına iş gələ bilər, canım mənim. Bugün səndə, sabah məndə, obrisi gün, obrisi gündə nə olar? Bura haradır? Bura xalqın, millətin dəyərli insanların toplaşdığı bir məkandır. Ocaq kimidir? Valla nə mənada ocaq? Yəni dinlə əlaqələndirməyim. Mikrofon götürün. Mikrofon. Bu kız bacısısınız siz. Bacısısınız. Bu kız niye eve gelmek istemir? Niye korkuyor sizden? İşleyir. Elgiz müəllim, valla bilmiyorum. Onu döyen yok. İnciden yok. Valla ben... Mikrofonla danış. Ayağın gömgöydür. Bir ayağın... Gömgöydü yalan diyorum sabah. Var, var.